İraqın şimalında yerli hökumətin təşəbbüsü ilə keçirilən referendumun ilkin nəticələri açıqlanıb. RİA Novosti xəbər verir ki, seçicilərin 93%-i qeyd olunan ərazidə müstəqil Kürd dövlətinin qurulmasının lehinə səs veriblər. Referendum Türkiyədə böyük narazılıqla qarşılanıb. Qardaş ölkənin prezidenti Rəcəb Tayyip Erdoğan Bərzanin rəhbərlik etdiyi qurumu hədələyərək istənilən vaxt, istənilən formada əraziyə müdaxilə edə biləcəklərini deyib. Azərbaycan ictimaiyyətində də referendum normal qarşılanmadı. Lakin Laçın rayonu icra hakimiyyətinin hüquq şöbəsinin müdiri Füzuli Tanrıverdiyevin sosial şəbəkədə İraq Kürdistanına dəstək verməsi nəzərlərdən qaçmadı. Azərbaycanın bir sıra ictimaiyyət nümayəndəsi buna etiraz əlaməti olaraq Füzuli Tanrıverdiyev barədə hüquq mühafizə orqanlarına şikayət ünvanlayıb. Məsələ ilə bağlı bəyanat yayan Baş Prokurorluq qeyd olunan hadisə ilə bağlı araşdırma aparılacağını deyib.